videomuz vektorların toplanması ve çıxılması barədədir. Bu A vektorudur. Deyək ki, onun X komponenti 3, Y komponenti isə mənfi 1'dir. Bu da B vektorudur. Deyək ki, onun X komponenti 2, Y komponenti isə 3'dür. Gəlin görək, A üstə gəl B hansı vektora bərabər olar? A üstə gəl B nəyə bərabərdir? Məsləhət görürəm ki, videonu dayandırıb cavabı özünüz tapmağa çalışasınız. İki vektoru cəmləyərkən onların X komponentlərini toplayıb, yeni vektorun X, Y komponentlərini toplayıb, yeni vektorun Y komponentlərini tapa bilərik. A üstə gəl B vektorunun X komponenti 3 üstə gəl 2 olacaq. Bu da 5 edir. Bu vektorun Y komponenti isə mənfi 1 üstə gəl 3 olacaq. Deməli, A üstə gəl B vektorunun X komponenti 5, Y komponenti isə mənfi 1 üstə gəl 3, yəni 2'dir. Asanlıqla tapdıq. İndi gəlin görək, bu vektorları çıxsaq nə olar? Görək, A çıx B vektoru nəyə bərabərdir? Məncə artıq A vektorundan B vektorunu çıxarkən nə etməli olduğumuzla bağlı fikriniz var. Təxmin etdiyiniz kimi, vektorların çıxılmasında uyğun komponentləri çıxırıq. Deməli, X komponentimiz A vektorunun X komponenti çıx, B vektorunun X komponenti olacaq. Çünki bu A çıx B vektorudur. Deməli, X komponentimiz 3 çıxılsın 2 olacaq. Y komponentimiz A vektorunun Y komponenti. Mənfi 1 çıx B vektorunun Y komponenti, yəni 3 olacaq. A çıx B vektorunun X komponenti 3 çıx 2, yəni 1 olacaq. Y komponenti isə mənfi 1 çıx 3, yəni mənfi 4 olacaq. Vektorları bu yolla toplayıb çıxırlar. Gəlin nə baş verdiyini vektorların şəklini çəkərək göstərək. Əvvəlcə A vektoru, üstə gəl B vektoru çəkək. Qoy oxları çəkeyim. Bu oldu Y oxu. Y-in ən böyük qiyməti 4, ən kiçik qiyməti isə 1 olur. İndi X oxunu çəkirəm. Bu bizim X oxumuzdur. X-in ən böyük qiyməti 5, ən kiçik qiyməti 3'dür. Qoy elə ancaq sağ tərəfi çəkeyim. Bu Y oxu, bu da X oxu. Baxa, A vektoru 3, virgül, mənfi 1'dir. 1, 2, 3 və mənfi 1. Beləcə, koordinat başlanğıcında başlanğıc 3, virgül, mənfi 1 nöqtəsində isə son nöqtəsini qoya bilərik. Belə edə bilərik. Uzunluğu və istiqamətini eyni saxlayıb, belə dəyişə də bilərik. Bu oldu bizim A vektorumuz. B vektorunun başlanğıc nöqtəsi koordinat başlanğıcındadır. Son nöqtəsi isə X koordinatı 2. Y koordinatı 1, 2, 3'dədir. Son nöqtə buradadır. B vektorunu belə çəkə bilərik. Amma A vektoru ilə B vektorunu toplayırıqsa, B-nin başlanğıc nöqtəsi A-nın son nöqtəsindən başlamalıdır. Gəlin o cürdə çəkək. B vektoru burada başlayırsa, X istiqamətində 2, Y istiqamətində 3 addım getməliyik. 1, 2, 3. Bura gəlib çıxır. Bu, bayaq çəkdiyimiz eyni B vektorudur. Sadəcə yerini dəyişdim. Bu, bayaq çəkdiyim vektorla eyni uzunluq və istiqamətdədir. Sadəcə aşağı gətirdim. Bu, A vektoru ilə B vektorunu toplayırıq. B vektorunun yerini dəyişib, başlanğıc nöqtəsini A vektorunun son nöqtəsinə qoydum. A vektorunun başlanğıc nöqtəsindən B vektorunun son nöqtəsinə xətt çəkərək alınan A üstə gəl B vektorunu tapa bilərik. Buradan başlayıb bura gətirirəm. Fikir verin, X istiqamətində 5 addım, Y istiqamətində 2 addım gedirəm. Bu 5,2-yə bərabər A üstə gəl B vektorudur. İndi gəlin görək, A-dan B-ni çıxanda nə baş verir? A vektoru olduğu kimi qalacaq. Lakin indi A vektorunun son nöqtəsinə, B vektorunun başlanğıc nöqtəsini yox, mənfi B vektorunun başlanğıc nöqtəsini qoyacaq. Mənfi B vektoru müsbət B vektoru ilə eyni uzunluqda, lakin əks istiqamətdə olacaq. Deməli, 2 addım sağa, 3 addım yuxarı getmək əvəzinə, 2 addım sola, 3 addım aşağı getməliyik. 2 addım sola, 1, 2, 3 addım aşağı gedib bura çatdıq. A çıx B, A üstə gəl, mənfi B ilə eyni şeydir. Mənfi B belə olacaq, B-yə əks istiqamətdə.
Mənfi B bu cürdür. A'nın başlangıç nöqtəsindən mənfi B'nin son nöqtəsinə gedəndə 1 virgül mənfi 4 nöqtəsinə çatırıq. 1 virgül mənfi 4. Bu vektor, qoy başqa rəngdə eləyim. Bu qəhvəyi vektordur. A çıx B'dir. Bu A, qoy onda başqa rəngdə eləyim. Bu bənövşəyi vektor isə A üstəgəl B'dir. Ümid edirəm ki, başa sala bildim. Vektorları toplayanda uyğun komponentləri toplayın, çıxanda isə uyğun komponentləri çıxın.